Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dostlar serialının aktyoru James Michael Tyler vəfat edib. Bir az akşam azı istinadan haber verir ki, prostat vəzi xərçənginden əziyyət çeken aktyor 59 yaşında dünyasını dəyişib. Qeyd edək ki, James'e 3 il əvvəl xərçəng aşkarlanıb. Pandemiya zamanı şiş mutasiyayı uğrayıb və 4-cü mərhələyə çatıb. Bu da bədəninin aşağı yarısının iflic olmasına səbəb olub. Xəstəliyi səbəbində ekran işinin sonraki çəkilişlərinə qatılmayıb. O serialda Gunter obrazını canlandırırdı.